Əziz və hörmətli kanal izləyicilərimiz, Xırdalan şəhərində 25-ci məhəllədə Texnikomun dörd yoluna yaxın yerdə yerləşən 4 mərtəbəli apartman tipli binanın 2-ci mərtəbəsində 50 kvadrat metr bir otaq, 2 düzəlmə, tam təmirli mənzilimiz satışa çıxıb. Biz hal-hazırda mənzilin qonaq otağındayıq. Mən sizi mənzilin qonaq otağı ilə tanış edeyim. Döşəməsi laminatdır, tavan alçıvandır. Mənzil deməli gördüyünüz bu kondisioner mənzildə qalacaq. Mənzildə yəni qalan əşyaları sizə deyirəm. Bu mənzilin baxışıdır. Bu Texnikoma 4 yolu adlanan ərazidir. Bu da Sumqayıt yoluna gedən tərəfdir. Mərkəzi yol. Mənzil bir otaq 2 DK-dır. Buradan keçək yataq otağını göstərim sizə. Burada da dəhlizdə də mətbəx yığılıb. Yəni mətbəx dəhlizdədir. Belə deyək ki, otağa beləcə düzəlib. Girişdə sol tərəfdə elə bir şey, girəndə sol tərəfdə mətbəxi yığılıb. Tanış edeyim, göstərim sizə də. Döşəməsi metlaqdır, istipoldur. Mənzildə deməli mətbəx mebeli qalır, kombi qalır, kondisioner qalır, bir də lüstrlər. Yəni saxlanan əşyalar bunlardır. Sağ tərəfdə ayaq yolsudur. İkisi bir yerdədir. Yəni hamma ayaq olsa da istipoldur. Bu isə yataq otağına düzəlib. Əslində Radnoy bir otaqdır, sadəcə olaraq 2 otağa düzəlib. 2 otaqdakı, yəni mətbəx keçirilib koridora. Bir də gördüyünüz bu lüstrlər. Sizə qonaq otağı, sizə yataq otağı bu lüstrlər qalacaq. Bu da balkonudur. Göz kombi sistemi. Yəni bunun da baxışı elə həmin o yoladır. Bayaq göstərdiyim istiqamətə. Mənzil çıxarışlı mənzildir. İlkin olaraq qiymət 65.000 manat. Start qiyməti 65.000 manat. Mənzil haqqında daha ətraflı məlumat əldə eləməkdən ötürü 070 890 3209 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.